korrupsiyayla tutulmuş adam rəhbər vəzifəsinə gəlib oturublar. İncidirlər bizi. Belə deyir ki, kimə deyirsən deyirəm, mən bilmirəm qazisən, nəsən, təhqir eləyir, alçaldı. Kanalımıza müraciət edən Sabirabad rayonu Kürkəndi kənd sakini, 2-ci Qarabağ müharibəsi qazisi Abış İsmailov bildirir ki, o sözü gedən rayon mərkəzi xəstəxanasında mühafizəçi olaraq çalışır. Onun sözlərinə görə yeni gələn Mavin Bayram Mikaylov vəzifə səlahiyyətlərindən sui-istifadə edərək şəxsilə kobud rəftar edir, hətta onu təhqir edir. Qazi Prezident İlham Əliyevdən yardım istəyərək qeyd edir ki, sözü gedən şəxslə bağlı tədbir görülməyəcəyi halda intihar əl atacaq. Təfərrüatlar video reportajda. Adamız Urqasının Ərazi Bütövlüyünə gedən döyüşlərdə iştirak etmişəm və cənab prezidentimin mənə verdiyi sərəncamla Füzuli, Cəbrayıl, Xocavənd və Kəlbəcər medalinə təltif olunmuşam. Hal-hazırda Sarıodu Mərkəzi Xəstəxanasında mühafizəçi vəzifəsində çalışıram. Orada yeni gəlmiş müavin Bayram Mikaylov öz vəzifə səlahiyyətindən istifadə edərək məni alçaldır, təhqir edir. Bundan əvvəl Sarıodu Mərkəzində Sosial Müdafiə Fondunda korrupsiya ilə tutulmuş adam rəhbər vəzifəsinə gəlib oturublar. İncidirlər bizi. Belə deyir ki, kimə deyirsən deyirəm, mən bilmirəm qazisən, nəsən, təhqir eləyir, alçaldı. Xahiş eləyirəm, mən deyir özlərim, heç kimə mən güvənirəm, güvəndiyim şəxslər var, məni heç kim etin eləyə bilməz. Bilmirəm, bunlar küvə güvənirlər, xalqı prezident tərəfə qaldırmaq istəyirlər, vəzifə səlahiyyətindən istifadə eləyirlər. Xahiş eləyirəm, cənab prezidentim, cənab xalqın. Kömək eləyin bizə. Mənə kömək eləyin. O əgər o vəzifədə yenə də çalışsa, mən söz verirəm ki, Elvin Cəfarov kimi özümü Sabirabad mərkəzində yandıracam. Və benzin toşub yandıracam. Mən cənab prezidentimə güvənirəm. Mən inanıram ki, mənim bu çıxışım belə qalmayacaq. Tədbir görüləcək. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.